Bunun havasını da aldım. Bu. Salam dostlar, hoş gördük hepinizi. Dostlar, salat hazırlayıram. İki farklı salat hazırlayıram. Suyu kaynadırıq. İki salatın kartoşkasını bir yerdə kaynadırıq. Pişiririk. Pirinç hazırlayıram. Yarım litre süt. Bir stekan da su. İki adet yumurta. Bazı stekanın yarısından buraya. Yarım çay kaşığı buz. Azca suda həllələdiyim sarı kök. Suda həllələməyəli içində çıxı qalır. Bir stekan un,
bir de ki yarısı. Stekin yarım azlık herhalde. Yarım stekin de artırırım. Mollikte 2 stekin köldüm. Hemen suya çoğundurları kabuklu kabuklu pişsin. Kabuğuna göre soyuyorum ki rengi kızartısı gitmesin. Bir tərəfini qızardırıq, digər tərəfini ağ saxlayırıq. Çünki pişmiş tərəfinə dökülür, çiğ tərəfinə qızarılır. Onda çox göyü çək görsənir, gözəl görünür. Tavaya 3 kaşık yağ tökülüyor, çok tömürüyor. İlişkin etini kovururum. ...200 gram etti burada dostlar. Dostlar, üreğin, dana üreğinin 1/4 hissəsidir. Bununla maraqlı bir suxu yemek hazırlayacağım. Yani etli çörek hazırlayacağım. Bunları maşına geçirirəm.
koydum bunun içerisine. Buraya da biraz yağ götürün. Bir adet soğanın doğranmışı buraya katırın. Yarım kilogramlık kelemin yarısını. Nazik nazik doğruyorum. Kızarttığımız tavaya kelam dökürüm. Üç çörek kaşığı tereyağı dökürüm. Bir tane iri soğan kırdakı da doğruyoruz. Kelama da doğruyoruz. Dostlar, soğuk kalyanatı hazırlayacağım. Onun xəmirini hazırlayacağım. İçliyi bilirsiniz ki, kelam etdim. Bir de ki, dananın ürəyindən. Bunun için xəmir için bize lazımdır. Yarım stəkan süt, yarım stəkan duru yağ, bir stəkan qaynar su, bir xörək qaşığı maya, bir çay qaşığı duz. Suda həll elədiyim sarı köz. Xəmir olana kimi un. Tur sinəsini didirik. Dostlar, bu formada eləyəndə həm eyni formada olur, həm də asan da olur. İndi dərti didirəm.
Yarım deste süt doğruyorum. Pirinçkin etine karıştırırım bu etini. Balaca balaca küntülərə bölürəm. Birine kelem, birine de ürəkdən hazırladığım içlik. İndirce. Thank you.
Salatımızı hazırlayırıq. Bütün saydığım ərzaqların hamısı qaynadılmışdı. 3 ədəd yumurta. 1 toyuğun sinəti. Bişmiş didilmiş. 3 ədəd kartoşka qaynadılmış. 2 ədəd kök. İri köklü. Bir də bir bankada konservləşdirilmiş qarğıdalı. Bunların hamısını tiorkadan keçirirəm. Dostlar, ikinci salatımızı hazırlayırıq. İkinci salatımız üçün 3 ədəd kartoşka, 3 ədəd yumurta, 2 ədəd kök, 1 ədəd iri çuğundur. Hamısı qaynadılmış, bir də 200 qram ət, dana əti. Əlimizi yağlayırıq. Rəng əlimizdə qalmasın deyə. Bir
olsa böyle bir figür hazırladık. Samir'e dedim, Samir hazırladı. İnşallah ki yaxşı anlar. Немножко хуй-хуй-хуй-хуй.
Altına şey doldu abi, yapışmış. Dostlar, bir salat eləmək istəyirəm. Bir para kartoşkam qalıqdı, salatlardan artıq qalıq. Bütövləşdirsəm, bir dənə yumurta qalıqdı, biraz da tövq filesi qalıqdı. Özümdən də pendir ala verirəm, qalanski pendir, mayonez. Bir salat hazırlayaq, görək necə alınır. Sen de çalın ver lazım. Şimdi yine koşuyor işte de. Bunlar. Dişlerini çek. Be-
Değerli izleyiciler, bizim kanalımız Mətbəx Reseptləri kanalı olduğuna görə, kənd həyatının belə işləri çəkdiyimizə görə, bütün bayram süfrələrini tədricən sizlərə, düzdür, bayram vaxtında hələ çox var, amma misafirlər deyəcək ki, nəyə görə indindən paylaşırsınız, ona görə ki, bayrama kimi süfrələrdə nə bəzənlər biləcəkdir, onlardan hazırlıq görsəndik ki, salatlar, yeməklər və az-az bunların hamısını hər gün gün aşırı göstərəcək sizə. Bugün menüda günəyək. Salatlardır, dostlar. Əvvəldən bütün reseplərini demişdim. Birincikdir, ətli çörəyimizdir. Sövqəliyin altıdır. Bunları mən biraz fərqli formada bəzəldim. Yəqin ki, xoşunuza gələr, dostlar. Bu arada mən bunu qeyd edim. Şuba salatını hamı bilir ki, kilkəylə olunur, balaca bağlarla olunur. Uşaqlar sevmədiyinə görə biz kilkəni ora vurmuruq ki, israfçılıq olmaz. Kim istəsə, yəni şuba salatının altından o kilkələri düzəldirlər. Yox, elə sürekli balıqla zaten deyilir, amma mən uşaqlar sevmədiyik üçün, özüm də sevmədiyik. Əslində, şubanın adı belədir də. Silyotki pat şubay. Yəni, şubanın altında silyotkalar. Belə gedir, bu formada da olur, əsək. Sadəcə olaraq, mən də sevmirəm əslində, şuabar da sevmir deyə siz istəsəz əlavə edə bilərsiniz. Sən buna verir mi? Produklardan əlavə qalanlardan salat hazırladın, görünür adı. Əsas oldu, israfçılıq olmasın, nəsə bir şey edəsən.